Amalia Pernahov ile ömrünün son bir ilində ünsiyyətimiz yox idi. Çünkü ailəsinə və özünə qapanmışdı. Bu sözleri rejissor Aqil Emquliyev Tarix Əliyevin Tonik ilə səmimi YouTube layihəsində deyib. Bu mərhum xalq artisti Amalia Pernahovadan bəhs edib. Baxıram onun səsini, səhnə hərəkətlərini parodi etməyə çalışırlar. Onlar ancaq parodiyası kimi qalacaqlar. Bu insan əfsanədir. Xoşbəxt insanam ki, Amalia xanımla çalışdım, onun son filmini çəkdim. Amalia Pernahov ilə adınız çox hallandı. Onun övladları buna acıqlanırdı və görüşmürdünüz. Ömrünün son günlərində halallaşdığınız sualına belə cavab verib. Təbii ki, amma telefonla. Hər şeyə görə ona çox sağ ol dedim. Hamı məndən üz döndərib xalq düşməni elan edəndə 5-6 gözləmədiyim insan dedi ki, biz buradayıq. Onlardan biri də Amalia Pernahova oldu. Amalia xanım heç nədən çəkinmədən türməyə yanıma gəldi. Oturduq bir saat, kağızlarla iş gördük. Dedim bir də gəlməyin. Dedi ki, nədən çəkinim, niyə gəlməyin, biz dostuq.